Aparıcı Aysel Novruzova hamilə ikən başına gələn hadisəni izləyiciləri ilə bölüşüb. Televiziya ulduzu keçirdiyi qəzanın videosunu sosial şəbəkə hesabında paylaşıb. Görüntülərdə Aysel'in avtomobil təmiri sexindəki quyuya yıxılması əks olunub. 5 il öncə Renat bətnimdə 9 aylıq idi. Yadıma düşdü yenə, çox şükür, qoruyan Allah qoruyur. Ürəyi zəif olanlar baxmasın deyə Aysel yazıb. Video həssas olduğundan ürəyi zəif olan şəxslərin baxmamasını tövsiyə edirik.